Fələk çərxəsi kəcmədar oldu gəl Fələk çərxəsi kəcmədar oldu gəl Gülüstanlar amacı xar oldu gəl Həqiqət günü istitar oldu gəl Ağacan ədalət ağı tarımar oldu gəl İmam-ı zaman Bizə həmdən usulzu saz eyləmə Dil əhlin əsiri niyaz eyləmə Yolu por nəsib o fəraz eyləmə Bizə bab-ı tənbihi baz eyləmə Səni əmrün canı naz eyləmə Ağacan andrədəm o çox istədiyin Zeynəbün əmbibün canına Səni əmrün can, gəl də ağa, nə olan gələsən də Gəl də ağa, qurban olum sənə Səni Zeynəbin canı, naz eyləmə Ürəklər yanıb lağəzar ol, gəl Məqamın fədası, alam, məhdisə O kəs günümüzdə o təav gəhdi, sən Sən 11 günün basafa şəhdisən Nə bir keşvərin sahibi əhdisən Sərasər cəhanın vəli əhdisən Vəfa əhli, vəfa əhli ləhzə şüar oldu Gəl Cəhan, cəhan seyl ola baş əyər səddüvə İmam zaman gözüm qurban olsun sənin cəddüvə Əsirik, ala hicri bi həddüvə Qədəm vur, yəbnəl həsən Ay zəhranın Yusifi Qədəm vur, ölməyək o günü doyunca baxaq qəddüvə Vurək bu səhərdən əyaq rəddüvə Ağa sən gedə-gedə biz dizə oturaq sənin əyaq qoyduğun yerləri öpək ziyarət edək Deyə gəlməyün iftihar oldu, gəl Gəl ey müsəlmanın ovcu şəxsiyyəti Müsəlmanların şənu heysiyyəti Ürəklər qan oldu, qutar filqət Firavan ilə zilvəyi xilqəti rəva bilmir dünyaya bu zülməti Gülüzlər fərağində tar oldu, gəl Nə gözəldir, Sənin qurbanın, bizlərin canları. Gəlir şad elə qafil insanları. Özün al günahsız batan qanları. O yat bir təfavud müsəlmanları. Ağa məcidlərdə toz bastı Quranları. Bəşər davməni ləkkədar oldu. Gəl. Bir gözəl bəndi, bu bəndidir Hacıvay Furuhunun məhzərində Bunu siz anlamırsınız, mən də anlamıram Anlasam bunu Hacıvay Furuhu anlayacaq Bəşər piço tavbi cəhalətdədir Hələ çoxları xalbi qəflətdədir Vilayət məsiri əhanətdədir Bəşər qeyd o bənd o əsarətdədir Riya Fikr elə səddədi Ağa piyada gəzənlər səval oldu Gəl Düşüb nalə-i zülmdağdan dağa Düşüb nalə-i zülmdağdan dağa Əli zülfüqarı düşüb topradan Ədalət cahanda ölübdi ağa Bir yer tapanmır gecə yatmağa Biri aldırır ət itə atmağa Bu təbqiz edən sinə zal oldu gəl İsmət əhlin ağa fəsad öldürür Hicabsızları intiqab öldürür Nə qədr aşına vardı yad öldürür Bizi düşmən bədnəhad öldürür Zaban külləri ehtiyac öldürür Zəmin tövməyi intihar oldu gəl Qutarır ama Gözəl bəndləri bu bəndərdir Xiyabanda qızlar açır başdan Yəbnəl Həsən
Küçələrdə qızlar açır başların, kina məhrəmə görsə də saçların. Çox oğlanlar aldırdılar qaşlar. Zuhur eylə, sal yada gözyaşların, cavabin ağır bu o başların. Nə qalmış İslam, xar oldu gəl. Verib əldən insan dedə camini, çəkib dəkki xəngə davam. İtirdi bəşər rahı irfanını, satır qarnına xatır imanını. Bəşər gör necə cira xar oldu. Gəl, gəl. Qədəmlər və qurban ağa, sən gəlsin, Allah-ı Mütəalan necə, Azəray, Furuqi, qurbanım olum sənə. Əziz qardaşlarım, imam zaman dünyaya gələndə, hər imam dünyaya gələndə qundağı ərşə gedir. Elədir də, imamlarımızın qundağı ərşə gedir. Mələkələr ərşidə ziyarət ediblər. İmam zamanın qundağı ərşə gedəndə, İmam zamanı birinci xoş gəldim, bilirsiniz kim elədi, kim elədi? Allah özü xoş gəldim elədi. Mərhəbən, mərhəbən bir kəabdi. Xoş gəlmişsən, ay mənim gözəl bəndə. Mələkələrim də sənə qurban. Yeryüzündə olan insanlarım da sənə qurban. Nəbadat, cəmadat, insanlar, heyvanat, nə var? Xəlq eləmişəm, ağam sənə qurban. Qurban olum sənə, ya imam-ı zaman, ya sahib-əz zaman.